Sizi bir daha ürəkdən salamlayıram. Yəqin ki, oxuyanlar da var, aranızda işləyənlər də var. Mən də işləyirəm. Hər gün işə gedirəm, özü də metro ilə. Yəqin ki, çoxlarınız da olmasa, heç olmasa bir 70% metroda olmuşsunuz. Düşürəm metroya, məni metroda ilk kim qarşılayır? Metropolisləri. Bura yer mən. Mən? Yo, yanımda şey. Mən? Bakı, ikiniz də gəlin buraya. Görmələ. Ayaq, sən get. Əlindəki sunkadakı nədir? Məndə sunka yoxdur. Hara qoyubsan, qay sunkanı? Valla, hansı sunka? Neçə dənə idi ki, hə? İki dənə idi evdə. Bura gələ. Çəri. Apardılar çəri, çərdə ondan da yoğun oturub, qardaş. Nə qarıbsan, hə? Hey, sunkasını itirib sunkasını axtar, hə? Gəlin mənlə sunkasını. İtirmişsən, hə, sunkanı? Biriniz dəfə deyə tutulursan? Biz valla, ben dərsə gəyirəm belə. Hə, yox, partlatamayasınız. Biləm, siz orada dərs də keçirlər. Amma partlatamayasınız. Suşatın məhzub, sən nənə məşğulsan bu şey? Mən kevin oynayıram. Kevin oynayıram bu. Bu kevin oynayıram. Hep dur orada bir kevin göstərəm, uşaqlar çağır oradan. Üstəlik, mən burada kevin göstərə bilmərəm. Hələ sən göstərəm, biz orada elə, biz burada elə oyunlardan çıxırıq ki, davay tez eləyib deyək, kevəyə göstərəm bizi. Əval, göstərəm bizi. Mənim vakit nazıqla oynadıq, apar, bas səri bunu. Yaxşı, o necə bu dəqiqə? Yaxşı, yer, bu klon da, bıraq gitsin. Tər gəlləm şiton almağa, şax minlik, iki dənə şiton verin də. Əzi yüzü, yüzlü yəlliliyi qaytarır mənə. Xala bir dənə deyişin də bunu, o da otur et. Hə, götür də! Sən kim bir adam verib də bunu? Götür günə. Vay! Hə, sən kevin duyulamışsın, hə? Hə, xala arada olur mu? Hasa, televizyonda göstərirlər, ey oğlandı. Gəl bura, gəl. Hə, bir dənə tez kevin oyna xala üçün. Hə, xala, mən dərsə yubanıram, ey sanılı belə. Cərgədən bir nəfə mən. Hə, oyna da, hə? Görsən, cəmat işə yetişir. Hə, yaxşı xala. Son aldım, düşdüm metroya. Metroda da millət. Kimsə kiminsə söhbət edir, kimsə kiməsə patxod eləmək istəyir. Qəşən bir qız, qəşən geyimdə, diyanıb dirəyin yanında və cavan bir oğlan hərəkət eləmək istəyir. İndi onun vidintisə başa salacam. Jun jaket, girif mokruşok şalvarın içinə, Belə enli kəmərlər yəqin ki, görmüşsünüz, iki dənəli. Ondan ağ krasovka və qabaq duğfortlu pəncəklər oldu. O da onun üstündən. Bakın, burdun biri burada, biri burada. Əldə də bir it döyən, milçə öldürən yox, it döyən. Düz gəlib durub platformanın ucunda. Orada xalq şükür, Baxışın, oradan uşaqlar arxaya çəkilin, qatar gəlir. Bilir ki, qız eşitdi. Baxışlayın, qı. Üzür sevirəm, pü. Üzür istəyirəm. Sadı deməzdiniz. Burada bir cavab var. Yox, mənim özümdə də var, ey, burada. Post deyirəm, birdən qaçıb eləyərdən, ə? Söz yoxu, burada söhbət qutarmalıydı, amma qatar gəldim, indilər qatara, mən də maraqlandım, girdim bunların arxasınca. Qardaş əl çəkmir. Yəni, yaraşığına bələddir, əl çəkmir. 100% bu qızı tutmalıdır da bu. Nə söz, qız öz tərazlığını saxlamaq üçün tutub turbadan. İkinci patxot. Qız təzdən tutdu. Əvcə, əlini çək, ə? Nəysə, qardaş, gördülər ki, qız incidirlər, bir nəfər durdu ki, xanım, əyləşin. Gədənin sifətini görərdiniz. Qız otdaxı. Nəysə, bu da üzbəyüz yer boşaldı, arvatda imkan vermədi, keçdi otdarvadın qabağında.
Neyse, kardeş oturup kız da ondan üzbəyüz. Kız... Kardeş dözmedi. Kız da oturup... Bunun başka variantı yoktu. Ben de bir koca hala kaydı ki... ...bəs türündə... ...qanacaq qalmıyım. Ay, bunu ne istiyorsun o xalqın kızından? Neyse, ben sen sesimi kes orada. Ama ne diyorum, ben özüm böyle... ...ged öldür. Bu vaxtı çatdıq Əzizbəyova... ...ve... ...görməyə alışdığımız insanlar metroya daxil oldular. Sakitçilikdi, hələ ki cəmaat olur. Meyxana kitablarından az qaldı. Kitabda Ağa Səlim Çıldaq... ...Vüqar... Ne dersen? Ha, Ağa Mirzə ve diğer meyxana ustalarının ve gazelleri seslenir. İsteyen var götürün, bakın. Batarya, batarya, batarya. Dördü mü imat, batarya. Ruşka, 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 ruşka. Ruşka, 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 ruşka. Ve bu yandan bir xala girdi. Xalon dilen çüdül, ay bala. Altı ildir bu işle məşğul oluram, ay balam, mələ bir nəfər mənə dilənçi deməyib, ay balam. Çörək puluna çıxmışam, ay balam. Gözləmədiyimiz anda xalaya çörək verdilər. Çörək Xala vaqonu tərk elədi. Çörəkdən bir dişdə vurdum, maraqlandım, düşdüm xalanın dalınca. O birisi vaqonuna. Xala qənd puluna çıxıb, ay bala, xala dilənçi döl, ay bala. Bir kilo da qənd, gözləmədiyimiz anda verdilər xalaya. Əməlli başlı bazarlıq gedir. Üçüncü vaqonda xala təmiz fikrini dəyişdi. Xala maşın puluna çıxıb, ay bala, maşın pulu. Və heç belə gözlənilməz bir adam, sən demə metroya minib. 07-nin açararlı xalaya təhvil təslim elədilər. Neyse, sonra xalaya çatanmadım, otlu maşına çıxdı getdi. Ne anlam ki, bu yaxınlarda onun samolyotu da olacaq, onun arxayını ola bilərsiniz. Neyse, elə təzə tərpənirdik, Nərimanova yaxınlaşırıq, toz Nərimanovu keçirik və maşinsin səsini eşdirik. Ulduzda dışarı olmayacaqsa, promo çıxaq edək. Gəldik çatdıq 28-ə. Və oranın tipajlarından biri içəri daxil olur. Belə adamlar da həmişə mənə yaxınlaşır. Brat, sən bomba olansan. Çox sağ ol. Sağ olsan. Mən əcəmiyə geyirəm, işim var. Suraxanda olmuşsan ki? Yox, qardaşım. Mən Suraxanaya bu qatarla necə gedə bilərəm? Valla, mən Əcəmiyə gəlirəm. Qardaş Əcəmiyə gəlir, Suraxanaya gedən var burada. Aləm qarşıb bir-birinə qardaş. Gəldik çatdıq elmlərə, tələbələr girdi. Baya bir talpa tələbə. Giriblər, qatar elmlərlə inşasların arasında dayandı. Və başladı ali təhsilli zarafatlar. Tam sakitçilik. Təkəri buraxıb. Hə, təkəri buraxıb, bezliyi qutarıb. Gedən partlamamışdan qabaqla belə olmuşdu, hə. Cəmaat damı bunlara baxır, qardaş. İnşaatçılarda idmançı bir dənə qardaşımız mindi, düz gəlib durub tələbələrin yanında. Əbrəz, sakit olun burada. Hə, baxışsın. Dedim, şit-şit zarafat eləməyim də. Nə gördün? Hə, söz deyimi? İndi bas. Biz harada düşə bilər? Yavaş danış, işdir. Qardaş, 20 yanvarda düşdü, hamısı baxır.
Sənin hayf yubanıram da. Sənin çubanın nətə lazımsa. Deyin gülü nə kef elin, hə? Nəsə, qardaş, gəldi yəcəmi də düşdük. Bir şey də yadımdan az qala çıxmışdı. Mən qatara minəndə bir oğlan bir qıza göz vurdu. Və qızın da oğlanı bunu gördü. Həmin oğlan düz məndən əcəmiyə kimi belə gəlib. Özünü yandırmır. Gəldim elə metrodan təzə çıxdım o əcəminin polisləri. Bura gə, bura gə, bura gə. Gəl bura bizə bir keven oyna. Ay, qardaş. Nəsə, bunlara da biraz keven oynadıq. Gəldik mindik avtobusumuza. Avtobusdakı maşallah, nə avtobus? Yox, bu avtobus söhbəti qalsın sonraya.